İmam Baqir əleyhissalam hicrətin 57-ci ili Rəcəb ayının birində dünyaya gəlmişdir. İmamın atası abidlərin ziyneti İmam Əli ibn Hüseyindir. İmamın adı Muhammed, künyəsi Əbu Cəfər, ləqəbləri Baqir, Baqirül Ulum, elmləri yaran olmuşdur. Anası İmam Həsən əleyhissalamın qızı Ümmü Abdullah olmuşdur. İmam Baqir əleyhissalam atası şəhid olandan sonra 19-20 il aralığında imamətlik etmişdir. Dövrünün çətinliklərinə baxmayaraq, böyük elmi fəaliyyətlə məşğul olmuş və bu dövrdə bir neçə böyük alimləri yetişdirmişdir. Onun bu fəaliyyəti, oğlu İmam Sadiq əleyhissalamın böyük İslam məktəbini yaratmasına zəmin yaratmışdır. Həzrət Peyğəmbərimiz salavatullah, öncədən İmam Baqirin görəcəyi işlər barədə səhabəsi Cabir ibn Abdullah demişdir. Rəvayəti nəql edən Cabir deyir, bir gün Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm mənə buyurdu. Məndən sonra mənim nəslimdən olan elə bir şəxsi görəcəksən ki, onun adı mənim adıma, üzü də mənə oxşayacaq. O elm qaplarına cəmaatın üzünü açacaqdır. Ona salamımı çatdırarsan. İllər keçir, Mədinə küçələrində gəzərkən bir uşağa rastlaşıram. Həzrət Peyğəmbərimizin dediyi nişanələr onda var idi. Ona yaxınlaşıb adını soruşdum. Cavabında Məhəmməd İbni Əli dedi. Onun alnından öpüb və ona babası Peyğəmbərin salamını çatdırdım. İmamın mübarək həyatı, yaşayış tərzi və yüksək mənəvi məqamı haqqında bir çox rəvayətlər vardır. Daha ətraflı İslami mənbələrə müraciət edərək onu daha yaxından tanıya bilərik. İmam əleyhissalam 57 il yaşamış, Hişam İbn Əbdülməlik tərəfindən zəhərləndirilərək şəhadətə çatmışdır. Müqəddəs məzarı Mədinədə Bəqi qəbristanlığındadır.